Və bayaq az əvvəl dedim ki, bu icra başçılarına divan tutulmasının gerçək, 100%lik gerçək səbəbini danışacağım. Bilirsiniz, orada bəzi hökumət adamları, o cümlədən İlham Əliyevin özü də belə rüşvət falan alırlarmış, nə bilim, maaş kartını ciblərinə qoyurlarmış kimi absurd. Absurd, niyə absurd? Ona görə ki, ölkədə bütün icra başçıları bu işlə məşğuldur. Yəni, Ağstafanın və əvvəlcə də görən boyun icra başçısı olmuş həmin o Nizaməddin Quliyev bütün icra başçılarından fərqli heç nə eləməyib. Rüşvətini alıb, yerli korrupsiyanı təşkil eləyib, yerli korrupsiya təşkil etmək sayəsində özünün və qohum əqrabasının uruğunun turğunun varlanmasına çalışıb, hamısı bu işlərlə məşğuldur. Və o cümlədən də maaş kartı falan kimi məsələlərlə də məşğul olub. Əcəba, bəs Nizaməddin Quliyev nəyi artıq eləyib ki, onu belə cəzalandırdılar? Mən deyim, siz də qulaq asın, Gültəkin xanım ola bilsin sizin üçün də yenilikdir. Əslində, mən bunu ehtimal kimi bu həbs xəbəri ortalığa çıxanda dərhal səsləndirdim ki, orada nəsə bir pul haqqı hesabı var və həqiqətən də varmış. Deməli, bu Paşa Holding var Azərbaycanda. Hakim ailənin, Əliyevlər ailəsinin və Paşayevlər ailəsinin produksiyasıdır. Əvvəl Arif Paşayevin idi, sonra da bağışladı İlham Əliyevin övladlarına. O zaman deyəsən 6 milyard toplam dəyərlə birlikdə. Bu Paşa Holding Agropark adlı bir təsərrüfat yaradıb. O da bir şirkətdir, holdinge daxil olan. Ceyran çölün nə olduğunu, hansı ərazi olduğunu təbii ki, Azərbaycan izləyiciləri yaxşı bilirlər, bu Qazax, Ağstafa falan tərəflərdə. Və orada da hansısa əraziləri əlavə olaraq, zaten orada Agroparkı var, Paşa Holding'in, ama əlavə olaraq da hansısa daha böyük sahələri götürərək orada parniklər, nə bilim, təsərrüfat falan sahələri yaratmaq planı olub. Və bu plandan da Nizaməddin Quliyevin xəbəri olub. Ama burada bir nömrə gəlmək istəyib İlham Əliyevə, Nizaməddin Quliyev və Mehriban Əliyevaya, çünki Paşa Holding bir qayda olaraq həm də daha çox Mehriban Əliyevanın adı ilə assosiasiya olunur. Familiya, yəni, nə idi? Və Nizaməddin Quliyev Paşa Holding'in bu planından xəbərdar olduğuna görə Ceyran çöldə məhz Paşa Holding'in iddia eləyəcəyi və yaxud niyyət etdiyi götürmək üçün, istifadə etmək üçün planlaşdırdığı əraziləri özünün tanışlarının, qohum əqrəbasının, dostlarının adına 99 illiyə sənədləşdirib. Paşa Holding də gəlib hadisə yerinə ki, ay cənab başçı, bu yerləri biz nəzərdə tutmuşduq, burada sizdən əvvəlki başçının da xəbər vardı, sizin də xəbəriniz vardı, deyib ki, yox, onu sahibkarlar götürüblər. Biz də qanuni çərçivədə onlara 99 illiyə sənədlər vermişik, amma əgər siz istəyirsinizsə ki, biz onlarla sənədləşməli ləğv eləyək və bunu sizə verək, o halda rüşvət verməlisiniz. Rüşvət verməlisiniz kimi bir yorum verib Nizaməddin Quliyev. Bu xəbər də çatıb Mehriban xanım Əliyevaya ki, Nizaməddin Quliyev bizdən rüşvət istəyir. O da təbii ki, göstəriş verib Əlin Ağıyevə ki, gedin o küçüyün qulağını kəsin, gətirin tullayın içəri. Bütün məsələnin mahiyyəti, dəyərli izləyicilər, bundan ibarətdir. Bunu belə bir and içərək də hər kəs bir-birinə danışa bilər. Mən sizə tamamilə doğruları danışıram. O ki, qaldı güya maaş kartını belə eləyirlər, nə bilim mən, yerdə rüşvət alırlar, başqa idarələrin rəhbərlərindən rüşvət yığıb parasa toplayıb verirlər. Bunların hamısı gic-gic söhbətlərdir. Yəni gic-gic söhbət niyə o baxımdan gic-gic deyil, real bu işləri görürlər. Amma Nizaməddin Quliyev buna görə həbs olundu. Argumenti gic argumentdir. Ona qalsa ondan əvvəl Şəmsəddin Xanbabayevin ayağından çıxdı və İlham Əliyevin özü də ümumiyyətlə bu günlərdə təsdiq elədi ki, o 40 min iş yeri açılmış belə ictimai, belə deyək ki, maaşla ictimai iş yeri yaradılmış ki, insanlar həm yaşıllaşdırmada falanlarda çalışıb maaş alsınlar, amma bütün yerlərdə bu maaş kartını icra hakimiyyətinin başçıları zəbt eləyiblər, qoyublar ciblərinə. İlham Əliyevin özü dedi, bəy, yaxşı, bu boyda ansamblın içində niyə Nizaməddin bu ittihama görə həbs olunur? Ona görə ki, mən ərz elədim. Sizin əlavələriniz ola bilər bu sahəyə, bu məsələyə, çünki tanıyırsınız, herhalde görən boyludur Nizaməddin Quliyev. Şöhrət ordenli.
Qənimət bəy, nəinki tanıyıram, ümumiyyətlə o Nizaməddin Quliyevin şəxsən mənə qarşı, mənim doğmalarıma qarşı, qohumlarıma qarşı elədiyi cinayətlərlə bağlı yəqin ki, Azərbaycanda nə vaxtsa böyük bir məhkəmə prosesi olacaq və ona görə təkcə Nizaməddin Quliyev yox, ona o cinayətləri sifariş verən insanlar da cəzalandırılacaqlar. Mən Goranboyun millət vəkili olduğu müddətdə, yəni son illər, o 2009-cu ildə Nizaməddin Quliyev təyin olunmuşdu Goranboya və Nizaməddin Quliyevi artıq ora təyin eləyəndə ona demişdilər ki, sənin bir işində Gültəkin Hacıbəylinin orada vurmaqdan ibarət olmalıdır, ona qarşı insanları qaldırmaqdan ibarət olmalıdır, insanları ona qarşı deməli, əhval rüyəsini çevirməkdən ibarət idi. Çünki təvazükarlıqdan uzaq da olsa deyəcəm ki, mən çox az deputatlardan olmuşam ki, mən işləmişəm, mən bölgəmdə işləmişəm, baxmayaraq ki, Bakıda yaşamışam, amma hər ay seçim bölgəmi də kənd bə kənd gəzmişəm və rayon üçün də, yəni yenidirəm, bəlkə təvazükarlıq deyil, seçicilərim bilir ki, imkanım daxilində çox işlər görmüşəm, düzdür, demirəm ki, hər şey eləyə bilmişəm, siz bilirsiniz, Azərbaycanda millət vəkilinin imkanları məhduddur, amma kifayət qədər işlər görə bilmişəm mən bölgəm üçün və İnsanlar da onu bilirlər və bugünə qədər qiymətləndirirlər, bugünə qədər də məni itirirlər, axtarırlar və hətta bu seçki öncəsi də bir çoxları müraciət etdi ki, siz gəlib görən boydan yenidən deputat seçilir. Mən dedim ki, Milli Şura bu seçkilərdə iştirak eləmir. Deməli, Nizaməddin Quliyev haqqında qısaca sizə onu deyim. Adamı heç mən şübhəsiz ki, sizin dediyiniz məsələyə görə atıblar. Yəni, belə deyək də, qısaca deyək, Nizaməddin Quliyev qudurubmuş. Yəni, Mehriban Əliyevadan rüşvət istəyib, yəni belə çıxır ki, pul istəyib daha doğrusu, pul istəyib ki, onu anlatmaq istəyib, deyib ki, həmin əraziləri öz yaxınlarının adına sənədləşdirib və ondan pul almaq istəyib bundan və onu məhz buna görə cəzalandırıblar, yoxsa kart məsələsinə görə adam cəzalandırsaydılar, elə deməli, Xanbabayevin məsələsi, Xaçmazın Cirəbaşının məsələsini bütün ölkə bildi və dəqiq sayınla bəlli oldu ki, o 500 neçə kartın neçəsi icra başçısında olub, səhv edirəmsə 400 neçəsi icra başçısındaydı, 500 neçəsi, 50 neçəsi də bələdiyyə sədrində olub, yəni başqa məmurlarda olub. Bələdiyyədə, qalanlarında. Bəli, qalanlarında. Aha, qalanlarında. Və ya Qənimət bəy, Nizaməddin Quliyev həbs olunan gün mənə Şəkidən dostlardan biri, bir müxalifəçi dostlardan biri zəhv vurdu və məlumat verdi ki, dedi Gültəkin xanım, hal-hazırda Şəkiyə yoxlama gəlsə, 300 nəfərin kartı icra başçısındadır, həmin o komarxoz deyilən idarədə, bu, həmin o xətlə güya insanlara deməli, işə cəlb veriblər, məşğulluq səviyyəsini artırmaq üçün rəqdə. Mənə Hacı Qabuldan məsələn zəng edədilər ki, nə qədər kart var, hamısı icra başçısındadır. Hə, yəni mənə adam dedi ki, mən başımla cavab deyəm, gəlsin Şəkidə icra başçısından 300 kart konkret onun cibindədir, seyfindədir aparsınlar. Sonra başqa rayonlardan da dedilər onu, amma niyə Şəkinin adını çəkirəm? Çünki Şəkirdəki adam etibarlı adamdır, bilirəm ki, dəqiq bilirəm ki, adam uzun illəri müxalifəçisidir, o heç vaxt mənə yalan informasiya verməz. Amma bir neçə başqa rayonlarda bu tipli məlumatlar gəldi ki, bizdə də dəqiq, təxminən eyni vəziyyətdir. Nizaməddin Quliyevi əslində nəyə görə tutmalıydılar? Mən onun o konkret cinayətlərinin bir neçəsini sadalayacağım sizə. Qənimət bəy, birinci ondan başlayaq ki, bu adam vaxtıyla Goranboyda Busbank deyilən bankın rəhbəri idi və o bankın böyük yeyinti işləri açılmışdı. Onun adı məhkəmə proseslərində hallanırdı, çox kütləvi şəkildə, yəni böyük yeyintidən söhbət gedirdi. 500 min, mən belə yadımda qalıb. Yox, yox, o onu tələsməyin. 500 min hələ oğlunun Kapital Bankdakı yeyintisidir. O, bugün korrupsiyayla mübarizə aparan oğlunun yeyintisidir. O, Nizaməddin Quliyevin özünün yeyintisi deyil. Və o zaman, hətta səhv etmirəmsə, Maliyyə Nazirinin mavini var, Fətiyev, İlham Fətiyevdir kimdirsə, onun qohumlarından biri də o işdə həbs olunmuşdu, çünki Goranboyda bankda çalışırdı. O şəxslərin hamısı həbs olundu, cəzalarını aldılar, amma Nizaməddin Quliyev küllü miqdarda vəsait ödədi və o zaman o cinayət işindən yaxasını qutara bildi. Halbuki orada ən çox iştirak eləyənlərdən, ən fəal iştirak eləyənlərdən biri elə məhz Nizaməddin Quliyev özü idi. İcra başçısıydı da onda da, elə mi? İcra, yox. Onda hələ icra başçısı deyildi, icra başçısından əvvəlki dönəmi deyirəm. Onda onun böyük vəsvəsi var idi, Goranboy rayon Yeni Azərbaycan Partiyasının sədri idi. Ümumiyyətlə, Nizaməddin rayonda Goranboyun yapını quranlardan biri olub və onun əzəlli, əbədi, həmişə yaşıl lideri olub. Bir növrəsi çıxdı. O zamanda,
Və o zamanda, yəni o yapın lideri idi. Daha sonra, deməli, mənimlə bağlı nələr elədi? Təsəvvür edin, Gəlmət bəy. İcra nümayəndəsinin evinə gecə ilə silahlı basqın təşkil eləyir, silahlı basqın. Və sonra icra nümayəndəsini polisə aparıb məcbur eləyirlər ki, sən orada ifadə verməlisən ki, bu silahlı basqını Gültəkin Hacıbəylinin qohumları təşkil ediblər və Gültəkin Hacıbəylinin maşını ilə gəliblər. Adam da deyir ki, axı mən onun maşınını tanıyıram. Tamamilə başqa markalı bir maşındır. Bir də o xanım niyə mənim evimə silahlı basqın eləsin? Çünki həmin icra nümayəndəsi insanları, mənim əleyhimə insanları şirnikləndirmə yolu ilə ayağı qaldırmaqdan imtina eləmişdi. Onu icra hakimiyyətinə çağırıb demişdilər ki, get insanlar piket təşkil eləsinlər, miting eləsinlər mənim əleyhimə, Gültəkin Hacıbəylinin əleyhinə. O da demişdi ki, insanlar bunu eləmir. Demişdilər, şirnikləndir, torpaq söz ver, başqa şeylər söz ver, hədələ bunu elə. Adam imtina etmişdi və həmin an gedib ərizəsin yazıb qoymuşdu icra hakimiyyətindəki ki, mən işdən çıxıram. Buna demişdilər ki, işdən çıxmaqla canını qutara bilməzsən sən. Səni biz hüquq mühafizə orqanlarına təslim edəcək və onun gecə evinə, gecə saat 1-də, 2-də evinə silahlı basqın təşkil eləmişdilər ki, mənim qov, təsəvvür eləyin, quldur mütəşəkkil cinayətkar dəstə, quldur bandasıdır. Və sonra həmin adamı polis idarəsində saxlayıb çox ona əziyyət verirdilər, işgəncə verirdilər. Adamın anası bir butulka, bir deməli şüşə dolu deməli benzinlə getmişdi idarənin qarşısına, rəisin otağına girmişdi ki, mən özümü yandıracam, siz mənim oğlumu üzə duran edə bilməzsiniz. Həmin insanları mən heç vaxt şəxsən də tanımamışam, Qənimət bəy. Mən o insanlara o qədər minnətdaram ki, heç onlar əslən Goranboylu da deyirlər. Yəni, onlar Ermənistandan gələn bizim soydaşlarımızdandır. Deməli, bu sonuncu köç nəticəsində, 88-ci illərin deməli, etnik təmizlənməsi yəni, nəticəsində. Yəni, girişib bəradama ki, bu filan kəsi şərrə. Hə, şərrəməlisən. Onun anası da gəlmişdi polis idarəsinə və polis rəisinə demişdi ki, hamının gözü qarşısında səs-küylü. Demişdi ki, mən bir oğlumu Qarabağda şəhid vermişəm. Onun həqiqətən bir oğlu Qarabağ uğrunda müharibədə şəhid olmuşuq. Namuslu insanlardır. Və bu oğlumun da ölümünə razıyam, amma bizim nəslimizdə üzə duran və adam şərriyən olmayıb olmayacaqdır. Yəni, bu epizodlardır, yəni bir epizoddur. Özümlə bağlı yəqin zamanı gələndə daha çox danışacağım, amma bunu deyib keçirəm, sadəcə bir epizoddur. 2011-ci ildə rayonun Faiq Abdullayev adlı baş həkimi var. Adam Yeni Azərbaycan Partiyasının fəalıydı, yəni müxalifətçi də deyil, hakimiyyətin özü dəstəkli adamdır və daim də İlham Əliyevi müdafiə eləyən, onun seçkisində iştirak eləyən adamdır. Mən də o zaman İlham Əliyevin vəkili idim və o seçki kampaniyasında bir yerdə iştirak eləyirdi onunla. Rayonda az nüfuzu olan bir-iki idarə müdürünün biri idi. Çünki birincisi, Allah ona rəhmət eləsin, Fayət həkimin qardaşı da şəhid idi. Onlar da əslən tərtəridirlər. Sadəcə Fayət həkim köçüb Goranboyda yaşayırdı və Goranboyda da ailə qurmuşdu. Həyat yoldaşı isə, deməli, yerli əhalidən idi Goranboylu. Deməli, həm şəhid qardaşı olduğu üçün ona xüsusi bir hörmət var idi rayonda, həm də çox şirin deyil, mülayim, hamını yola verən və ən əsaslı bizim o bəzi baş həkimlərdə olmayan xüsusiyyət, yəni kəsib oldu, varlı oldu, fərq etmədən. O doktorun iki oğlu var, ikisi də burada Fransadadır, burada oturdur. Tanıyıram o uşaqları. Savadlı, istedadlı uşaqlardır, onlar o vaxt 600 baldan yuxarı bal toplayıb daxil olmuşlar, sonra Fransada təhsil aldılar. Çox savadlı uşaqlar, ümumiyyətlə çox gözəl ailəsi var, həyat yoldaşı da həkimdir, çox savadlı səviyyəli bir xanımdır, Gülnarə xanım. Həmin həkimin başına Nizaməddin müəllimin açmadığı oyun qalmadı, ondan gecə gündüz pul tələb eləyirdi və arada 60 min manat pul söhbəti var idi və Faiq həkim güya intihar edəndə bütün mətbuat yazdı, onun xanımının sözlərini yazdı. Onun hüzrünə gələn Nizaməddin Quliyevi artıq orada icra başçısı idi. Gülnarə xanım qovmuşdu. Onu çox sərt bir formada üzünə tüpürüb onu rədd qovmuşdu və demişdi ki, sən mənim ərimin qanına bais olmuşsan, sən baiskar sənsən və sən 60 min manata görə Faiqi öldürdün. Faiq müəllimdən Nizaməddin 60 min manat pul tələb eləyirdi. Faiq də deyirdi ki, mən hardan alım 60 min manatı? Ondan əvvəl biraz da pul almışdı ondan. Bu da deyirdi, mən hardan alım o qədər pulu? Mən o qədər pul qazanmıram axı, mən insanları o qədər soya bilmərəm, o qədər
yoxdur imkan rayonda, cəmaat da imkansızdır və o pulun üstündə Nizaməddin deməli Quliyev Faiq həkimin başına boyun açmışdı. Rayonda danışılan versiya ondan ibarət idi ki, yəni onun intihar etməsi ümumiyyətlə ağla batan adam məsələ deyil. Həkim, özə Qənimət bəy, insanla ünsiyyətdən sən bilirsən də bunun o qədər sabit, sağlam psixikası var idi ki, insanın problemli vəziyyətində belə, gərgin vəziyyətində belə, bax şəxsən özüm mən deyirəm, Faiq həkimlə 5 dəqiqə söhbət eləyirdinsə, sən bütün dərdlərini unudurdun. O qədər sənin belə nətər deyərlər, əhval-ruhiyyəni qaldıracaqdı, xoş bir söz deyəcəkdi, səni depressiyadan çıxaracaqdı. Yəni həkimdir də, bu adam sözün həqiqi mənasında məsləyə etibarı ilə bu həyata həkim kimi gəlmişdi bu insan. Yəni bunu adicə dili ilə, sözü ilə insanları ruh verən bir adamıdır. Və belə bir insanın depressiyaya düşməsi heç bir səbəb olmadan, yenə deyirəm, ailəsi ideal, həyat yoldaşı görən boyda ən belə hörmət olunan o da həkimlərdən biri. İki övladı var, gül kimi balası var, 600-dən yuxarı bal toplayıb ali məktəbə daxil olublar. Ailəsində problemi yox, heç bir problemi yox və adam Yeni Azərbaycan Partiyasının Goranboy rayon təşkilatına sədr olmağa hazırlaşırdı. Yəni onun namizədliyi əsas namizədlərdən biri idi bu vəzifəyə. Yəni çox karyerasının da bir pik vaxtı idi. Deməli, və güya bu vaxt intihar edib, özə xəstəxananın ikinci mərtəbəsindən adam yıxılıb və bununla da ölüb. İkinci mərtəbədən, təsəvvür edirsiniz. Görən bu da ən çox danışılan versiya bundan ibarət idi ki, Nizaməddin Quliyev həmin onu 60 min manata görə onu dəvət edib kabinetinə və bu zaman kabinetdə konkret ad da çəkirdilər. Mən işitimə görə Yasin adlı bir adamın adını çəkirdilər. O vaxt, səhv etmirəmsə, gənclər və turizm idarəsində işləyirmiş. Onu bir balaca ağıllandırmaq istəyiblər. Onu istəyiblər ki, ya döymək, ya təhqir eləyiblər. Və bu da elə bil yerindən durub cavab vermək istəyəndə onlar da yəni yəqin ki öldürmək istəməyiblər. Boynundan tutub çəkəndə, vurmaq istəyəndə, yəni boynu qırılıb. Yəni rayonda eşitdiyim və icra strukturlarında çalışan insanlardan, idarə müdürlərindən eşitdiyim vaxtla versiya bundan ibarət idi ki, ondan sonra da onu aparıb pəncərədən, xəstəxananın pəncərəsinin üçüncü mərtəbəsindən aşağı, ikinci mərtəbəsindən aşağı atdılar və dedilər intihardır. Ekspertlər də zaten o vaxt danışırdılar ki, yəni bu necə intihardır ki, adam özünü pəncərədən atanda pəncərə şüşəsi qırılıb yerə düşməlidir. Burada pəncərə şüşəsi içəri düşüb. İçəri düşüb. Yəni, çox qəribə epizodlar var idi orada və ümumiyyətlə onun düşməsi də və s. İndi detalları bilmirəm. Bu da növbəti bir məsələ. Yəni, Nizamətin əslində ona görə tutmalı idilər. Başqa bir məsələ. Goranboyda Nüşabə Əhmədov adında bir məktəb direktorunu Nizaməddin Quliyev həbs elətdirdi. Qənimət bəy, bilirsiniz nəyə görə həbs elətdirdi? O qadın 2 il həbs həyatı yaşadı. Tək bircə günahı var idi. Əziz izləyicilər, əziz xalqım. Bircə günahı var idi Nüşabə xanım. O şagirdlərdən, müəllimlərdən, valideynlərdən rüşvət almadığı üçün başçıya rüşvət vermirdi. Başçıya rüşvət verməkdən imtina etdiyinə görə adamı həbs eləyib 2 il məktəbdə çürütdülər. Goranboy rayonunda bir rus məktəbi var ki, 3 sayılı rus məktəbi, həmin məktəbin direktoru idi. Uzun illər o məktəbin direktoru işləmişdi. Və o məktəbin göstəriciləri Goranboyun bütün məktəbin göstəriciləri, məktəblərinin göstəricilərindən üstün idi Qənimət bəy. Və mən də açığı deyim, mən millətçiyəm və məndə biraz hardasa daxili bir paxıllıq, qısqanclıq da var idi ki, necə olur bu məktəbdə 80 dənə məktəb var, bir dənə rus məktəbi var, yerdə qalan hamısı Azərbaycan türkçəsində tədris edən məktəbdir. Necə olur o bir məktəbin rus məktəbinin göstəriciləri yerdə qalan bütün məktəbin göstəricilərindən yerlə göy qədər fərqlidir. Hətta məndə qısqanclıq yaradırdı ki, bu qədər bu adam bütün həyatını bilirsiniz o fədakar insanlar olur, fanatlar, öz işlərinin fanatikləri. Bu adam nəinki məktəbdən bir maaş pul qazanmaq, bu adam maaşını məktəbdə oxuyan o kasıb uşaqlara paylayırdı. Görürdü birinin ayaqqabısı cırılıb, deyirdi, bala, gəl gedək sənə bir ayaqqabı alım. Görürdü birinin, nə bilim, kurtkası yoxdur, soyuqda gəlir, deyirdi, gözlə maaş alacaq, gələn həftə maaşımı alanda gəl gedək sənə bir kurtka alım. Yəni, bu imkansız uşaqlara, yəni evində gedirdi, məsəl üçün özə bir əl qabiliyyəti də yaxşı qadın idi, mürəbbə pişirirdi, nə bilim, cem pişirirdi, aparıb imkansız uşaqların valideynlərinə verirdi ki, səhər uşağınızı dərsə ac göndərməyin, çörəyin üstünə yaxın bu cemi, deməli, yesin gəlsin, dərsdə uşaq otura bilsin, yoxsa ac gəlir, diqqətsiz olur yəni. Yəni, bu qədər fədakar insanı idi və mən onun bir dəfə evinə getdim, Qənimət bəy, mən şoka düşdüm ki, bu adamın evində stul yox idi, oturacaq stulları yox idi da, yəni
oturacaq stulu yox idi. Bu qədər bu adam kasıb həyat tərzi sürürdü və ona günlərin bir günü Nizaməddin Quliyev çağırır, deyir ki, bu nədir, sən dövlətçiliyə xəyanət edirsən, sən özündə yapıcısan, özü Yeni Azərbaycan Partiyasının üzvüdür. Və həbs olunmamışdan iki ay əvvəl Nizaməddin Quliyev şəxsən əlinlə ona fərman vermişdi, Yeni Azərbaycan Partiyasının təxir fərmanını vermişdi. Çağırıb ki, sən dövlətçilik əleyhinə işləyirsən. Xanım da deyib ki, mən niyə dövlətçilik əleyhinə işləyirəm ki, mən Yeni Azərbaycan Partiyasını istəyirəm. Deyib, yox, olmaz, dövlətçiliyin qayda qanunu var. Sən rüşvət gətirməlisən, rüşvət verməlisən, bu qayda belədir. Bu da deyib, axı, mən almıram. Bir valideyndən mən pul almışam, bir uşaqdan pul almışam, bir məktəb direktorundan pul almışam. Yox, Nizamətin Quliyev deyib, yox, sən almasan başqaları da səndən ibrət götürər. Nümunə götürər və deyərlər ki, başçıya pul verməmək olar. Onun üstündə o qadını şərlədilər. Rüşvətlə şərlədilərmi? Bəli, korrupsiyayla şərlədilər. Deməli, ondan bir il əvvəl Goranboyda böyük yoxlamalar var idi. O, bizim təhsil şöbəsinin müdürü həbs olunmuşdu. O yoxlamalar zamanı Goranboyda cəmi iki məktəb təmiz çıxmışdı. Biri bizim kəndimizin, mənim o atamın doğulduğu kənd, Xanqərvənd kəndi məktəbi, bir məktəbi. Bir də Nüşabə xanımın məktəbi. Cəmi 3 manat orada, deməli, buqalteriyada kəsir var idi. 3 manat da, yəni o texniki bir kəsirdir. Tər təmiz Nüşabə xanım həmin deməli rayondan təmiz çıxan adam idi. Bir ildən sonra korrupsiya yoxlaması gəldi. Halbuki bu qanunsuzdur da, yəni yoxlamaların müəyyən müddəti var. Onlar hər il keçirmək olmaz. Və korrupsiya yoxlamasında da gəldilər, yenə də heç nə tapa bilmədilər. Yeri gəlmişkən onun işinə birinci instansiyada baxan hakim çox vicdanla baxdı. Və faktiki olaraq Nüşabə xanımın özünə də dedi ki, mənə ciddi təzyiqlər var, amma mənim vicdanım var. Mən Allahdan qorxuram. Mən sizi tutmayacağım, mən onu edə bilmərəm. Və ona yüngül bir, nə bilim, cəza vermişdi. Güya məktəbdə səhlənkarlıq eləyib, nəsə bir, bilirsiniz nəyin cəzasını vermişdi. Sadəcə onu nəyini sübut elədilər. Tutam ki, icra başçısı, icra hakimiyyətində işləyən iki nəfərdir. İcra hakimiyyətinin şöbə müdürüdür də. Nizam adını yazdırır məktəbə, məcbur eləyir ki, adını yaz, bu adamların stajı getsin müəllim olaraq. Və həmin adamlar da, deməli, dərsə gəlmirlər. Həmin onların dərsini məktəbin başqa bir müəllimi deyib, həmin ixtisas üzrə məktəbin ştatlı müəllimi deyib və pulu da həmin müəllimlər alıblar, dərs deyən müəllimlər alıblar. Yəni Nüşabə xanım orada bir manat da pul götürməyib. Sadəcə o, yəni qanunsuzluğa yol verib ki, niyə imkan verib ki, icra hakimiyyətində işləyən iki nəfərin adı məktəbdə müəllim kimi getsin. Bununla, amma bütün məktəblərdə reallıq budur da. Yəni Azərbaycan hansı universitetində o saxta müəllimlər yoxdur? Milli Məclisin deputatlarının yarısı universitetlərdə kafedra müdürləridir, rektorlarıdır. Hamısının adı Hamısının adı gedir, hamısının, Qənimət bəy, hamısının adı gedir, heç aylarla, illərlə işə getmirlər. Buradan da sadəcə olaraq Nüşabə xanım vicdanlı olduğu üçün onların yerinə dərs deyən müəllimlər özləri alıblar. Bir çox hallarda heç o müəllimlər də almır pulu, həmin o deputatlar özləri alırlar pulu, onların yerinə kimsə müftə dərs deyir, havaya dərs deyir, işləyir, bunlar qeyb yenə maaşlarını özləri alırlar. Yəni, bundan başqa bir şey yox idi, amma apellyasiya, Gəncə Apellyasiya Məhkəməsi ona 7 il həbs cəzası oxudu, həbs oxudu və ondan sonra onu həbs elədilər. 2 il həbsdən sonra da, yəni ailə üzvlərinin dediyinə görə, ailə üzvləri o yazıqlarda çox kasıb, imkansız ailə idi. Yəni, dilənlər, dolandılar, bir tər pul düzəltdilər və dediklərinə görə bu yoldan əfvə saldırdılar. 2 il yarımdan sonra Nüşabə xanımı deməli, buraxdıra bildilər. Yəni, bu 2 il həbs həyatı yaşayandan sonra. O başçının yəni, da ən böyük cinayəti bəlkəliyə oldu. Bəli, Qənimət bəy, bir qadının həyatını məhv etmək, bir insanın ən ləyaqətli, Azərbaycanda bəlkə elə məktəb direktoru yoxdur, adam əli rüşvətə dəyməyib, adam neçə il məktəb direktoru olub, beləsini təsəvvür etmək mümkün deyil, evində oturmağın stolu yox idi, bu adam o qədər kasıb həyat tərzi sürürdü və bunu şəriyib həbs etdilər ki, mən göstərərəm ki, bu rayonun yiyəsi kimdir, mən göstərəcəm ki, bu rayonda məni saymamaq nədir, saymamaq yəni mənə rüşvət verməkdən imtina etmək deməkdir və Nizaməddin Quliyevi faiq məmnuna görə tutmadılar, Nizaməddin Quliyevini Nüşabə xanıma görə tutmadılar. Nizaməddin Quliyevi bu bank məsələsinə görə tutmadılar. Hə, oğlunun məsələsi nədir? Oğlu onun hal-hazırda korrupsiya idarəsində çalışan baş prokurorun bəli, müstəntiqdir. Həmin oğlu Mingəçevirdə Kapital Bankın Mingəçevir filialının rəhbərliyi idi. O zaman da yadınızdadır, əhalinin o bir banka, əmanət bankına olan pulları qaytarılırdı. Çox belə gülünc bir formada, qəpik quruş şəklində qaytarılırdı. O həmin makinatsiyada, deyilənəyə görə mətbuatdan oxumuşam, 500 000 pul mənimsəmişdi onun oğlu və bəlli olmuşdu ki, xalq artistlərindən birinin qızına sərf eləmişdi o pulu və mətbuat barədə yazdı, geniş ajotaj doğurdu. Nizaməddin Quliyevin hamisi çox böyük idi, onu o vəzifəyə Ziya Məmmədov təyin etdirsə də,
deməli Ramiz Mehdiyev onu sonra himayə eləyirdi və Ramiz Mehdiyevin köməyi ilə o həmin oğlunu yayındıra bildi o cinayətdən və bir ildən də sonra gətirdi korrupsiyada, korrupsiya idarəsində işə düzəldi. Stajirovkadan yaxşı keçdiyinə görə. Cənivət bəy, bu o başçıdır ki, mənim onunla konfliktlərimin əsası nədən yaranırdı? O, rayona icra hakimiyyəti gələndən sonra onu təyin eləmişdi Ziya Məmmədov və rayonu da təyin idarə edirdi Qulam adlı, Qulam Ələkbərov adlı, siz yaxşı tanıyırsınız. Bir mafiyoz iş adamıdır demək, adı iş adamıdır, amma əslən mafiyoz bir... Yaxşı tanıyırsınız deyəndə, bir dən cəmaat elə fikirləşər, gör, mən ortağımız adım olub. Yox, siz onunla bağlı mətbuatda çox maraqlı məlumatlar paylaşmışsınız Ukraynada fəaliyyət. Həmin o Qulam məndən görüşdü və mənə açıq şəkildə dedi ki, bu rayonu artıq bizə veriblər, Nizaməddin Quliyevə, Ziya müəllimə veriblər, bu rayon bizimdir. Mən bilirəm ki, siz bu rayonda nüfus sahibisiniz, insanlar sizi sevir, üstünüzə gəlirlər, şikayətlər edirlər, amma bunlar artıq qurtardı. Bundan sonra bu rayonda bir dənə söz sahibi olacaq, o da Ziya Məmmədovdur, o da bizik. Biz istəsək, Qənimət bəy, bu sözü mən ölənə qədər unutmayacağım, ölənə qədər. Həmişə də deyirəm, biz istəsək insanların üstündən tankla, BTR-lə keçəcəyik, siz heç nəyə qarışmayacaqsınız, duracaqsınız kənarda. Sizin sadəcə bir ailənizin biznesinizə toxunmayacaq, əl dəyməyəcəyik, necə istəyirsiniz o biznesi idarə eləyəcəksiniz və vəzifədə olan qohumlarınıza toxunmayacaq. Mən ona dedim ki, mənim vəzifədə qohumum yoxdur. Dedi, yox deyib, yox, bir-iki nəfəri tap ver, biz vəzifəyə təyin eləyək, onlara toxunmayacaq. Həmin o vəzifə qohumlarını təyin eləyərik, toxunmarıq, bir də biznesinə toxunmarıq, yerdə qalan cəmatın üstündən belə də keçəcəyik, belə də keçəcəyik, sizlik deyil. Siz bu işə qarışa bilməyəcəksiniz. Bu bizlikdir. Və mən şokdaydım və mən ona o vaxt onda dedim ki, necə, mən bu rayonun deputatıyam, mənim səlahiyyətlərim... Vəzifə borcu bu insanların hüquqlarını müdafiə eləməkdir. Mən bunu üçün cavab... Bunu bir iş adamıdır kimi deyirdi adam da. Prarab. Prarab deyir bunu mənə. Prarab deyir bunu mənə. Rayonun faktiki başçısıdır da Nizaməddin Quliyev gəlib onu Göran dairəsində onun rayona gələndə orada qarşılıqlayırdı. Orada pişvazına çıxırdı. Yəni gözləmirdi ki, o adam rayona daxil olsun. Yarı yolda gedib orada qarşılayıb gətirirdi. Yəni Nizaməddin Quliyev onun lakeyi idi. Bax, belə bir səlahiyyət idi. Və mən təsəvvür edin, şokdaydım. Deyirdim, necə, siz bunu necə qurdu rəyəyim? Siz, mən buranın deputatıyam, bu sözü mənə necə deyə bilərsiniz? Deyirdi, yox, vəziyyət dəyişib, artıq əvvəlki kimi olmayacaq. Bu rayonda biz necə istəsək at oynadacaq. Və təsəvvür edin, mən belə çox böyük bir şok içində Bakıya gəldim. Ramiz Mehdiyevlə əvvəl çalışdım bunu demək, amma o vaxt Ramiz Mehdiyevlə mənim münasibətlərim artıq pis idi. Siz bilirsiniz, mən bloggerlərə görə, Emin Milli və Adnan Hacizadəyə görə onların üzünə durmadığım üçün, onları xuliqan çıxartmadığım üçün çox münasibət. Mən onun dəfələrlə Ramiz Mehdiyevin mənə tələb etdiyini etməmişdim. Başqa birisi etdi və deputat seçildi onun əvəzində. Yenə də yeri gəlmişkən o deputat seçilir, namizədliyini verib artıq üçüncü dəfədir. Nəysə, Zeynal Naqdəliyeva zəng vurdum və Zeynal Naqdəliyeva dedim ki, Zeynal müəllim, bu necə idarə etmədi, mən bunu başa düşə bilmirəm. Mən dəhşətə gəlirəm ki, bir prorab mənim yolumu kəsir, rayonun başçısı da deyilik, prorab. Və mənə deyir ki, siz deputat ola-ola heç nəyə qarışmayacaqsınız, heç nəyə toxunmayacaqsınız, ancaq balaca bir dar sahədə özünüzə aid nə varsa ona biz toxunmuruq. Yerdə qalan cəmatın üstündən tankla, BTR-lə keçirik, amma siz buna qarışa bilməzsiniz. Bunu biz necə istəyirik elə eləyəcəyik, deyədim, bu necə idarə etmədi, mən başa düşə bilmirəm, bu prezidentin bundan xəbəri varmı? Mən də sadə lüfcəsində fikirləşirəm ki, bu Ziya Məmmədovun öz fəaliyyətidir, bu nə bir yabırçılıqdır, indi mən Zeynal Naqdəliyeva deyəcəm, Zeynal müəllim şoka düşəcək, prezident administrasiyasını bir-birinə vuracaq və Qənimət bəy, heç vaxt unutmayacağım Zeynal Naqdəliyevin. Bugün də adam prezidentin köməkçisidir və onun prezidentin köməkçisi olması bu ölkə üçün ləkədir. İndi siyahını oturur, deputatların siyahısını olunur. Bəli, bəli. Mənə dediyi cavab bundan ibarətdir ki, mən özümə təhqir bilirəm ki, sizdən bu sözləri eşidirəm. Siz bizim idarə etməni bəyənmirsiniz, ancaq bütün dünya bizim idarə etmə modelimizdən nümunə götürür. Qənimət bəy. İfadə belə idi. Bütün dünya bizim idarə etmə, üzr istəyirəm. Gəlmət bəy, mən sizi görmürəm. Mümkünsə elə eləyin ki, mən sizi də görüm. Mən buradayım axı. Necə ola bilər ki, görmürsünüz? Bəlkə sizə zəng gəldi ona görə. Zəng gəldi sizə? Yox,
Mənə zəng gəlmədi, sadəcə mən telefonu əlimdən yerə saldım, itirdim. Amma indi sizin görüntünüz getdi. Yox, deyəsən bərpa olundu. Aha, lap yaxşı. Demək, və mən şokdaydım açığı. Bu cavabdan sonra şokdaydım. Qənimət bəy, olar mı siz bir də mənə zəng vurasınız? Çünki mən sizi görmürəm və Bildim, belə... bildim. Bircə dəqiqə, bircə dəqiqə. Üzr istəyirəm, dəyərli izləyicilərimiz bu sırf texniki məsələdə, amma söhbətin hesab edirəm çox maraqlı yerinə gəlib çıxmışam. Zeynal Nağbəliyevin heyrətlərinə qonaq olursunuz indi bu dəqiqələrdə. Aha, çox açıldı gözəl. mı? Aha, devam edin, üzr Demək, istəyirəm. Qənimət bəy, bugünkü Nizaməddini həbs eləyirlər, onun otağına giriblər, orada o seyfindən ancaq rüşvətlə bağlı faktlar çıxıb. Yəni, təhsilin idarə etməsi ilə bağlı bir dənə orada sənəd çıxmayıb. Səhiyyənin nədir, modernləşdirilməsi, modelləşdirilməsi ilə bağlı bir dənə sənəd çıxmayıb. Nə bilim, o sosial yardımlarla bağlı, əhalinin sosial Heç nə vəziyyəti də, ilə heç nə, heç nə, heç nisiyə heç dəftərdə, nə, nisiyə heç nə çıxmayıb. dəftərdə çıxmayın. Oradan çıxan yeganə də sənədlər rüşvət haqqında məlumatlardır. Və Zeynal Nağdaliyev 2009-cu ildə mənə deyirdi ki, siz bax bu idarə etməmizi bəyənmirsiniz. Adam bəlkə də o vaxt mən millət vəkiliydim də, o risk eləmədi. Millət vəkili olmasaydım, deyərdi siz hətta bizim bu idarə etməyə paxıllıq eləyirsiniz. Siz ermənilər kimi, erməni dəyirmana su tökərək paxıllıq edirsiniz bu idarə etməyə. Bax, həmin vaxtı o Zeynal Nağdaliyevin ciddi cəhətlə müdafiə etdiyi idarə etmə bugün gəldi, aks səfada partladı. Nizaməddin Quliyevin necə deyərlər, cismində ortaya çıxdı ki, bu söhbət hansı bir idarə etmədən gedir, hansı bir dəhşətli vəziyyətdən söhbət gedir və bu idarə etmə Azərbaycanda uzun illər davam edir. Və əminliklə sizə demək istəyirəm ki, İstisnasız olaraq Azərbaycanın bütün rayonlarında icra hakimiyyəti başçıları yalnız bir işlə məşğuldur, rüşvət yığmaqla. Onların ikinci vəzifəsi, ikinci düşüncəsi, amalı, məqsədi, qayəsi heç nə yoxdur. Bir də ola bilsin ki, arada bir ildə bir dəfə, 2 dəfə Heydər Əliyevlə bağlı hansısa bir tədbir eləyib gözə girməyə fikirləşirlər. O barədə fikirləşirlər. Yəni, ondan başqa onlar beyinlərini, neyronlarını heç bir ictimai faydalı iş üçün çalışdırmazlar. Heç bir halda. Onları düşündürən, çünki bilirlər ki, Bakıdan tələb başqadır. Bakıdan tələb budur ki, siz gedin rayonu çapın, talayın, BTR-lə cəmaatın üstündən sağdan da keçin, soldan da keçin və bu formada da idarə etməni, bir nümunəvi idarə etmə kimi təqdim eləyən Zeynal Nağdaliyev bugün də prezident seçki aparatında deputatların seçkisinə məşğuldur. Yeri gəlmişkən, Qənimət bəy, deyəsən o bizim tez atlanıb həvəslənən dostlarımız var idi, onlara da deyəsən bədxəbər var ki, köhnə deputatların hamısını bir-bir göndərirlər köhnə dairələrinə. Məsələn, siz də yazdınız bugün, Musa Qasımlı seçilməli deyildi, ilk varianta görə seçilməli deyildi, amma artıq ona da deyiblər ki, öz dairənə getməlisən. Və O o da həmin. yardımlıdan gelecek. Sabir Bey Rüstemhanlı'nın meselesi təsdiqlənib. Məndə bu gün olan məlumat budur. Neftçaladan Arif Rəhimzadəni deyiblər ki, sən git pensiyaya, orada bir hovuz tap, üz. Bəli. Çünki o deyirdi, mən hovuzu neçə dəfə üzüb qayıdıram. Arif Rəhimzadə o parlamentdə görünür özünə az çox hörmət eləyən adamı idi ki, etiraz eləməyə cəsarət tapdı və təbii ki, bu çox neqativ qarşılanmalı idi ki, necə ola bilər ki, adam Əleyhinə səs verir. özünün yararsız olması, bizim istəyimizdən özünün yararsız olması ilə bağlı rəy vermədi də, bu qənaətə gəlmədi. Amma hamı dedi, axı, hamı dedi, biz yararsızıq. Və o yararsızlar bir ay ərzində, bilmirəm, müalicə olundular mı, bilmirəm, yəni, təzədən trening keçdilər mi, kurs keçdilər mi, müalicəyə müsbət reaksiya verdilər mi, nədirsə, indi hamısı dalbadal Yeri namizədçilərini gəlmişkən, söhbət ki, bu nəyə gəldi çıxdı deputat məsələsinə, hamı çox səbirsizliklə Yeni Azərbaycan Partiyasının açıqlayacağı siyahını gözləyir. Amma orada mərhələ belədir, yəqin siz də bilərsiniz. Yeni Azərbaycan Partiyası seçki dairələri üzrə öz namizədlərinin bir siyahısını tərtib eləyir, əsas və yedək olmaqla. Bunu verir prezident aparatına Zeynal Nağdəliyevə. Zeynal Nağdəliyev orada baxır eləyir, kimi göylə yazmaq lazım, kimi qırmızı ilə, kimi yaşıl ilə, sarı ilə. Verirlər ailəyə, yəni ki, İlham Əliyevlə, Mehriban Əliyeva da aparır, evdə baxırlar. İndi və orada son hər halda söz olur. İndi bu mərhələ nədən ibarətdir? Mənim bugün olan məlumatım budur. Dünən və bugün Yeni Azərbaycan Partiyasında ağıllı başlı qırğın gedir.
müzakirə adı ilə söyüşün təhkirin biri bir qəpikdən, bunu şişirtmədən deyirəm, bəli, bəli. Xüsusilə, Yəni məsələn, bu səviyyəyə düşüblər, yəni mətbəyə. Bəli, Mənə belə hətta şeylər bugünkü düşmür. gərginlikdə, iki nəfərin də adını sizə deyə bilərəm. Bunu o müzakirələrdə iştirak edən adamlar əgər qulaq asırlarsa, məni təsdiq eləyərlər. Ya da ki, təkzib eləməzlər də, ən azı ki, olmuş hadisəni deyirəm. İki nəfər xüsusilə fərqlənib, Eldar İbrahimov və Misir Mərdanov. Onlar kənardan bu siyahlar soğulmaq istəyən adamlara qarşı çox sərt təpki veriblər. Ona görə də elə dünəndə, bugündə elan edilməyib, baxmayaraq Səməd Seyidov demişdi ki, ayın 25-də açıqlanacaq. Mən mətbuatdan oxumuşdum, yaxın siyahısı. Belə ortaq hələ özləri qərara gələ bilməyiblər ki, prezident aparatına versinlər Zeynal müəllimə. Yeri gəlmişkən, o mənim dırnaq arası dostum Səməd Seyidovla bağlı da vəziyyəti bilirsiniz. 36-cı dairədən o namizəd olmayacaq. Oradan Qudrət Həsənquliyev seçilir. Onu da Səməd kəndə Seyidov məncə. Bəli, 106-cı dairəyə göndərirlər. Aksafa, Toğuz, Qazax, Qarşıq Amma dairəsinə. Amma Səməd seçiləcək hər halda, onun adı ilkin siyahıdır. O seçiləcək. O seçiləcək, birinci olan siyahı da var idi. Amma vəziyyət belədir ki, onu ora göndərirlər. Bakıdan o tərəfə göndərirlər. Yapın, yəni siyahı qalmaqalı. İndi bu məlumat ola bilsin daha çox. Bilirsiniz, mən Qənimət bəy, mənə niyə, yaxı Misir Mərdanov bu prosesdə iştirak eləmir, heç vaxt iştirak eləməyib, o necə bu prosesə yaxın qoyur? Bu proses ailədə dar çərçivədə həll olan məsələdir. Yapa deyiblər ki, siz siyahını verin. Fəzail Ağamalı məsələn yapın siyahısında var, olacaq. Bu, Yen Azərbaycan Partiyasının siyahısı deyil ha. Prezident aparatından bəzi konturları göndərirlər ki, siz bu yekə bir siyahını hazırlayın, tutaq ki, ilk 200-300 nəbrin nə qədər təkliflərinizi verin. Prezident aparatında Zeynal Nağdəliyev bunu müzakirə eləməlidir. Son qərarı verir, əlbəttə İlham bəy Mehriban Əliyevlər, onlar verəcəklər o qərarı. İndi ola bilsin, əvvəllər fərqli olub, Ramiz Mehdiyev oradan kimisə, yapdan kimlərsə dəvət eləyib ki, bu siyahını gəlin tərtib eləyək. İndi Gəlməz bəy, siz mənim parlament təcrübəmi bilirsiniz, mən 10 il parlament, düzdür, mən Yeni Azərbaycan Partiyasının üzvü olmamışam və bu prosesdə kənardan olmuşam mən bu məsələlərə. Ümumiyyətlə, bizi bir tərəf deputatları heç Yeni Azərbaycan Partiyasının iclaslarını da dəvət etmirdilər, zaten bizim orada bir işimiz də yox idi, biz o proseslərdən Bəlkə kənardan heç o partiyadakı müzakirələri heç prezident aparatına işimə lazım deyil, bilmirəm, mən yox, yapda son iki gündə gedən qırğın var. Gəlməz bəy, inandırım sizə ki, Yeni Azərbaycan Partiyasının rəhbərliyinin özünün xəbəri olmur ki, oradan kim seçilir, kim seçilmir. Onların heç anlayışları olmur. Bu qərarlar əvvəl Ramiz Mehdiyev səviyyəsində verilirdi və prezidentin qarşısına təsdiq olunurdu siyahı. Təbii ki, prezidentin dedikləri nəzərə alınmaz. Amma təbii. Amma bütün siyahı təsdiq olunurdu. Amma Yeni Azərbaycan Partiyasını, məsələn, təbii Əli Əhmədovdan soruşa bilərlər ki, məsəl üçün partiyanın fəalları Əli kimdir? Əli Əhmədov bu iki gündükə müzakirələrin idarə operatoru odur. Bəli, soruşacaqlar ondan, yenə də soruşacaqlar ki, partiyanın fəalı kimdir, siz kimi görmək istəyirsiniz daha çox orada aktiv yapçılardan. O da təbii ki, daha çox aktiv olan, daha çox Yeni Azərbaycan Partiyasına lazım olan adamların adını deyə bilər. Amma qərar bir mənalı olaraq ailə çevrəsində verilir. Və onu deyim ki, hətta Zeynal Nağdəliyev də burada icraçıdır. Yəni, mən inanmıram ki, Zeynal Nağdəliyev özü də istədiyi adamları rahatlıqla salsın, çıxarsın. Burada o icraçıdır. Ramiz Mehdiyev yoxdur, indi onu ərazi inzibati idarə etmə şöbəsinin rəhbəri olub. Bütün rayonları bilir, bölgələri tanıyır. Ona görə ona icraçılığı tapışırıblar. Amma Yeni Azərbaycan Partiyasının səviyyəsinə verilən qərar deyil və Misir Mərdan ümumiyyətlə bu prosesdən kənardadır. Eldar İbrahimova gəlincə, Eldar müəllim də. Maraqlı qoşulur. Məsləhət də Yeni Azərbaycan Partiyasının bugünkü o müzakirəsində Eldar İbrahimovun işlətdiyi sözlə deyə bilərəm. Deyib ki, burada bəziləri var ki, heç xalçanın üstündə düzəməlli yeriyə bilmirlər, büdürüyüb yıxılırlar, gəlib bizim partiyanı təmsil eləmək istəyirlər. Bu sözü bugünkü Eldar İbrahimov həmin müzakirədə deyib. Ola bilər Qənimət bəy, çünki deyim sizə, bu yeni kreativ gəncliyi gətirmək istəyirlər parlamentə, bu, belə deyək də, yeni dəyişikliyin, transformasiyanın standartlarına, qəlbinə uyğun gələn, bu Eldar İbrahimov da köhnənin yapçısıdır da, indi bunların təcrübəsi var hər halda, bilir ki, hakimiyyət nədir, bilir ki, hakimiyyətdə necə
bərk əlli yapışmaq lazımdır əsər və fikirləşir ki, vəziyyət də gərgindir. Bu gərgin vəziyyətdə bunlar neyinəcəklər ki, bunlar bu təzə gələnlər, o yeni daxil edilənlər nəyə yarayacaqlar? Ona görə yapıdan belə bir müqavimətin ola bilməsini qəbul edirəm. Çünki mən bildiyimə görə gənclər adı ilə, yəni o səliqəli, bu seçki axı səliqəli seçki olacaq. Səliqəli, necə deyərlər, qalstuklu, yaxşı kostyum geyməyi bacaran, belə bəziləri hətta xarici dillərdə də danışmağı bacaran müasir modern gənclərdən ora bir qrup partisi, bir 30 nəfərə yaxın qrup daxil etmək istəyirlər və Yeni Azərbaycan partiyasında rəhbərində təmsil olan insanlar həmişə buna qısqancılıqla yanaşıblar ki, yəni biz dura-dura bu yapı yaradanlar, bu partiya olan məlumat hər halda budur ki, köhnə heyətin təxminən 60%-i keçəcək yeni parlamentə. Keçəcək, amma orada bir sizə deyim, bir taktikadan istifadə elədilər. O adamlar ki, seçmək niyyəti var, əvvəl onlara dedilər, o sizin ilkin siyahınız var idi, o düz siyah idi. Əvvəl birinci 10 nəfərə kiməsə demişlər, o dəqiq siyah idi. Həmin paylaşmışdı elə bir siyah. Sonradan da hissə kimlərə dedilər. Amma artıq çox adam qoşulub prosesə, kimsə öz təşəbbüsünlə gedir, deyir ki, mən vermək istəyirəm. Elələrinə demirlər vermə, deyirlər, hə, get ver. Ki, birisi görüntü yaransın ki, mübarizə görünsün. Həm də hakimiyyətin başqa bir qorxusu var. Xatırlayırsınız ki, biz 2015-ci ilin prezident seçkilərində Cəmil müəllimdən o siyahını seçkidən bir ay əvvəl hazırlayıb təqdim eləmişdik. Və yəqin ki, qorxurlar ki, yenə də seçkidən bir ay əvvəl, yenə də 96-97% dəqiqliklə elə bir siyahı qoyarıq ortaya. Ona görə bir az çaşdırmaq üçün, yəni çaşdırıcı manevrdir də bu, həm köhnə deputatlardan da, heç də seçməyəcəkləri deputatlara da. Məsələn, Ülvi Ağayev ilə Səməd Seyidov eyni dairədən gedirsə, aydındır ki, Ülvi Ağayevanı seçməyəcəklər və məncə ümumiyyətlə onu seçməyəcəklər, çünki Ramiz Mehdivə yaxın olan, onun seçdirdiyi adamdır. Amma ona deməyəcəklər gedib namizədliyini vermə, deyəcəklər get namizədliyini ver ki, biraz çaşqınlıq yaransın. Yəni, belə manevrlər, aldadıcı manevrlər edəcəklər.